Türkiyənin Gəncədəki başkonsulluğu bu dəfə prezident seçkilərində səs vermək istəyən qardaş ölkənin vətəndaşları üçün imkanlar yaradıb. Türkiyə Mərkəzi Seçki Komissiyasının təlimatına uyğun olaraq səs vermə prosesinə saat 9-dan start verilib. 3 gün davam edəcək səs vermə prosesi Azərbaycanda mayanın 7-si, saat 21:00-da bitəcək. Seçicilərin rahat səs verilməsi üçün başkonsulluqda 3 məntəqə hazırlanıb. İlk gün olmasına baxmayaraq seçkiyə maraq yüksəkdir. Tabii ki biliyorsunuz bu seçimler ilk yurt dışında uygulanmaya başladığında bu oran nispeten daha düşüktü ve yıllar içerisinde gittikçe arttı. En son 2018'deki seçimlerde de yaklaşık yurt dışındaki katılım oranı %50'ler civarındaydı. Şu anki biliyorsunuz Batı Avrupa'daki vatandaşlarımız 27 Nisan'dan itibaren başladılar. Orada daha çok vatandaşımız olduğu için seçim süreci daha uzun. Şimdi oradaki gördüğümüz izlenim, edindiğimiz bilgi ve bizim bugün de burada ilk 1-2 saatteki gördüğümüz gidişat seçime ilginin bu yıl daha yüksek olacağını gösteriyor. Katılım oranı yüksek olmasını bekliyoruz. Gəncədəki başkonsulluq təxminən 20'dan artıq şəhər və rayonda yaşayan Türkiyə Respublikasının vətəndaşlarına xidmət göstərir. Hansı ki bu şəxslərin bir çoxu Gəncə və ətraf bölgələrdə, eləcə də Qarabağda gedən infrastruktur işlərində çalışır. Gəncədə həmsinin tələbələri də var. Burada da seçkilərə gəlmişim. Seçkilər də bayağı yoğunluq siz də gördüyünüz gibi. İnşallah Türkiyə üçün hayırlısı olacaq. Düzən normal, heç bir sorun, sıkıntı yoxdur. Yani herkes görevini yapıyor. Bir ters bir şey yok yani. Yani güzel bir seçki oluyor inşallah. Hayırlısı olsun. Özgür bir seçim var. Güzel bir seçim var. Milletin iradesi, devletimiz milletimiz için hayırlı uğurlu olsun. Azerbaycan devleti için de hayırlı uğurlu olsun. Nasıl gördünüz? Yani, güzel nasıl? Tabii güzel bir ortam, güzel bir demokrasi seçimi var. Yani her şey yerinde uygun. Yani güzel bir seçim. Yani Avrupa ülkelerine baktığın zaman işte olaylar olur, şunlar olur, bunlar olur. Azerbaycan'da son derece kanuni, düzgün bir şekilde. Səs vermə prosesini prezident seçkilərinə qatılan bütün siyasi partiyaların müşahidəçiləri də izləyir. Azərbaycanda səs vermə prosesi Türkiyənin ölkəmizdəki səfirliyi, eləcə də Gəncə ilə yanaşı Naxçıvandakı başkonsulluqda da təşkil olunub.